Gözəllik və yaraşıqlı olmaq Allahın bəxş etdiyi nemətdir. İmam Əli buyurub, gözəlliyin zəkatı iffətli və nəcib olmaqdır. Əgər nemətdən düzgün və nemət sahibinin istədiyi kimi istifadə olunmazsa, o problemlərə və baş ağrısına çevriləcəkdir. Gözəllik və yaraşıqlı olmaq Allahın bəxş etdiyi nemətdir. İffətli olub günahdan çəkinmək isə bu nemətin qarşılığında təşəkkür və zəkat hesab olunur. Bir çoxları öz gözəlliklərindən əsir edirlər. Çoxları da zahiri gözəlliklərinin kəməndinə düşmüşlər. Əgər bir nəfər zahiri görünüşünün gözəlliyinə, bədən və çöhrəsinin yaraşığına görə günaha düşür, yaxud digərlərini günaha sövr edirsə, bu nimətin qarşılığını ödəməmiş hesab olunur. İffət, əmmara nəfsin vəsvəsələrinin, könül aldadıcıların, cazibələrin və ehtirasların qarşısındakı sipərdir. Gözəllik heç bir halda günah işlətmək, çirkinliklərin avuşuna düşmək və başqalarını fəsad bataqlığına sürükləməyə əsas vermir.